Hər şey qaydasında da şükür Allaha. Durmuşam, möhkəməm. Aslan qardaşınız Vas Nipat videodur. Bugün şəhid milli qəhrəmanımız Polkovnik İlqar Mirzəyevin doğum günüdür. İlqar Anzoroğlu Mirzəyev 8 may 1973-cü ildə Gürcüstan Respublikasının Qardabayn şəhərində anadan olub. 1980-ci ildə həmin şəhərdə orta məktəbə daxil olub. 1990-cı ildə isə həmin məktəbi bitirib. 1991-ci ildə Heydər Əliyev adına Ailə Hərbi Məktəbə qəbul olub. 1995-ci ildə Ailə Hərbi Məktəbi bitirdikdən sonra leytenant rütbəsi ilə xidmətə başlayıb. 2000-ci ildə hərbi xidmətdə fərqlənərək bir çox uğura imza atıb. Komandir kimi diviziya birincisi olduqdan sonra ona vaxtından əvvəl mayor rütbəsi verilib. Müxtəlif illərdə Bakı, Gəncə, Naxçıvan, Beyləqan, Goranboy və Şəmkir şəhərlərində hərbi xidmətdə olub. Xidmətə dövründə bir çox medallarla təltif olunub. 2016-cı ildə aprel döyüşləri zamanı şücaət və qəhrəmanlıq göstərib. Polkovnik leytenant rütbəsindən polkovnik rütbəsinə yüksəlib. 2019-cu il fevralın 23-də 3-cü Ordu Korpusunun artilleriya rəisi təyin olunub. Polkovnik İlqar Mirzəyev 14 iyul 2020-ci ildə Tovuz rayonu istiqamətində gedən döyüşlər zamanı qəhrəmancasına şəhid olub. Onun cənazəsi Bakıda böyük izdihamla qarşılanıb və iyulun 15-də Bakı şəhərində yerləşən 2-ci Fəxri xiyabanda dəfn edilib. Prezident İlham Əliyevin 9 dekabr 2020-ci il tarixli sərəncamı ilə Polkovnik İlqar Mirzəyev Azərbaycanın milli qəhrəmanı fəxri adına layiq görülüb.